Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Günün Baş Dövlət Yol Polisi İdarəsi hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. İdarədən daxil olan müraciətdə deyilir. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidmətindən ölkə ərazisində küləkli hava şəraitinin davam edəcəyi, bəzi yerlərdə yağış yağacağı barədə verilən proqnozla əlaqədar Baş Dövlət Yol Polisi İdarəsi bütün hərəkət iştirakçılarına həyat və sağlamlıqlarının qorunması, yollarda meydana gələ biləcək müxtəlif xoşagəlməz halların qarşısının alınması, eləcə də nəqliyyat vasitələrinə ziyan dəyməməsi üçün son dərəcə ehtiyatlı və diqqətli olmağı tövsiyə edir. Sürücülər meteoroloji şəraitə uyğun sürət həddi seçməli, küləkli havada yolun kənarları qapalı olan hissəsindən və ya qopma ehtimalı olan digər əşyaların yaxınlığında və ya atında saxlamamalıdırlar.